Balkanlının gözün değerli həmvətənlərim, bircə deyim, mənə Türkoğlu deyərlər. Bax, burada var idi. Aha. Sabir Rüstəmxanlının bir evladı birbaşa Türkiyədə Bəylər Əyyubovun tikinti şirkətinin rəhbəridir. İndi mən onu sizə dəyərli həmvətənim tapacaq, amma onu sizə göstərməyə çalışacağam. Biri Cəmil Rüstəmxanlıdır, bilirsiniz o Azərsunda işləyən adamdır. Biri də ki, o da boşandı, Cənli də boşandı. Biri Petuğuydu, biri də fahişə idi, boşandılar. Qızı da boşandı, oğlu da boşandı. Və dəyərli həmvətənlərim, mən indi onun yarım çıxdı materialı, onu sizə təqdim eləmək istəyirəm. Mən dedi, hələ təqdim eləmək yarım çıxdı material. Mən onun Türkiyədə çoxluğunu çıxardacağım ortaya. Türkiyədə çoxluğunu, hansı ki, özünlə gətirdiyini. Burası mənə yazdılar ki, Qabil bəy, bir də səbirlə şəkilini axtarırlar. Üç evladın üçün də şəkilini axtaracaqlar. İkisi var zaten, üçüncünü də tap atacaqlar. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, burada məni şoka edən xəbərlər var. Bir küncəl xəbərlər verim. Küncəl xəbərlər verim, tez-tez verəcəyəm. Amma çox üzr istəyirəm sizlərdən, dəyərli həmvətənlərim. Getdik. Aha. Hazırsınız mı? Hazır olun. Bu arada TikTok videosu paylaşmışam, onu beğenmeyi unutmayın. Allah, Türkiyədə vəziyyət necə pisləşib, Allah. Aya, bunu gözəl seçdilər, aya, bu ata oxşayan şeyi gözəl, aya, buna bax, aya, bunun dişlərinə bax, aya. Bütün Türkiyə bir-birinə dəyib, bak ki, Erdoğanın quşu, Erdoğanın məşuqəsidir, nə bilim, Erdoğan, o, nədir o, nədir o, o, nə bayraqdardır, nə Selçuqdur, Məlçuqdur, nədir, ona yalatdıran, nə bilim, ona qamartdıran, aya buna bax, aya buna bax, aya bu seçildi, aya bütün Türkiyə bir-birinə dəyib, aya. A bunun dişlərinə bax, aya bunun burnu İlham Əliyevin burnuna oxşayır, aya buna bax, aya bu seçildi, aya bu. Allah, Türkiyə bir-birinə dəydi, aya bunu heç bizim kətdə olsa heç bunu alan oğlan olmaz, aya bunun alnı iki qarış, cavan qızın alnı iki qarış. Qaşları mənim qaşımdan yoğun iki dəfə. Aya bunun burnu İlham Əliyevin burnuna oxşayır. Ağzına, burnuna bax. Bunun bir dodağına, paltan dişlərinə bax. Allah! Belə qız seçilməyib. Fikir ver. Güya belə qız 50% səs toplamayıb. Bax, bu da yarışdaydı bax. Bu qız güya 50% səs toplamayıb bax bu qız. Erdoğanın nə bilim oğlunla gəzən milyonçu gözəl seçildi. Ay kişi, boy! Bax, bu qız seçilməyib. Bax, bu gözəlikdə qız. Bu gözəllikdə qız güya 50 balto, yəni 50% aşamayıb 50-lik barajı. Aya bu 100% barajı aşıb, aya bo. Allah. Aya bunu Xoşqədəm oxşayır, Xoşqədəmin cavanlığına. Aya əməlli başlı Erdoğan hakimiyyəti hər tərəfli qozuna doluyub. Hər tərəfli qozuna doluyubdur. Buna bax, aya bu bizim kətdə olsa heç buna elçi gedən olmaz. Bu 40 yaşına kimi qarıyıb evdə qalar, sonra nəmi 2 dəfə boşanansa bunu alaya almaya. Deməli, buna bax, Allah. Məktəb başlamamış. Hələ məktəb başlamayıb, ha. Hələ məktəbin başlamağına nə qədər vaxt var? Yazıq tələbələrin adından nə tər istifadə edirlər, ha. İlham Əliyev süni tıxac yaradır. Qabil onu deyir, çox yanacaq satsın deyə. Qabil sirri açandan sonra bütün tökürlər Az TV, Paz TV-ni ki, yox, məktəbə görəydi. Tələbələrin boynuna atırlar. İndi də məktəb başlamamış artıq direktora kəsliyi var. Yay tatillərində Bodrumda, Quş Adası, nə bilim, Çimən Adası, Mıx Adasında istirahət ediblər. Özünü mıxa keçirən, dem kiminsə mıxa keçirən. İndi də pul, təcili pul yığmağa, təcili. Məktəb elə başlamamışdan qapı, özü yenə bir süpürgə pulu yığalar. Dərd yarısının yarısıdır. Aya, qapı pəncərə pulu yığırlar, aya, qapı pəncərə pulu. Aya, məktəbli qapı pəncərə pulu, zaten süpürgə, kraska, istilik, nə mühit daşı, nə mobil, hər şey tələbənin belində idi. Hər şey, aya, şifir su axıdır məktəbdə 400-dən, aya, 100, aya, qardaş, 100 milyon dollar Birləşmiş Ərəb Əmirliyində, ən zəngin ölkədə, təhsilinə, oranın təhsilinə yatırım eləyən İlham Əliyevin 400 məktəbi qəzalı vəziyyətdədir.
Aya məktəbə su damır, ay tələbələr çıxın düzəldin oranı. Yıxılan ölən olub ha. Ay qardaş, odun daşı, salyarka daşı, ay qardaş, o. Bircə qalıb ki, ay tələbələr, məktəb tikilməlidir. Gəlin elə hamımız bir şey, hər valideynləriniz pul qoysun, məktəb tikək, burada sizi oxuyacaqsınız. Qardaş, utanmadan gör nə ayrılar, ay tələbə, gör. Plastik qapı pəncərə taxılıb doların pulunu. Bax, ala. Oo. Hələ dərslər başlamamış. 327 sayılı tam orta məktəbdə sinfin təmiri və pəncərələrə jaliz almaq adı ilə pul yığılması barədə xəbərlər yayılıb. Bu jalizləri açmışam. Bunu bizim o biri sinif düzəltdirir. Mənim oğlumun sinifi. Bizim müəllimə də belə problem deyil. Ay font pulu, nə bilim nə pulu, ay bo, Allah. Ay alim küçədə yatdı, 13 gün alim, Azərbaycan ən güclü alimi küçədə yatdı. Mən bilmirdim Nərgiz fondu var. Heydər fondundan Nərgiz fondu birləşdi, bir nömrə də qoydular. 3-15 min pul da yığıldı o alimin şu adına da, o hansı efirə çıxartdılar alimi yerləşdirmək. Bir alime ev vermediler. Birce otaklı ev vermediler alime. Port Baku'dan ne hardansa. İki tane fond, Heyder fondu. Bir de Nergis fondu, gün değmezi çürümüş. İki tane fond birleşti, alime 13 aylık kira pulunu verdiler. 13 aylık ve alimi yerleştirdiler. İndi kardeş, Vatikan'da yüzlerle, minlerle kilise var, nem bina var da dini bina var. Kardeş, Heyder Fondu, Mehriban'la Leyla, Prezident Köməkçisi Anar Ələkbərov vasitəsindən Vatikan'daki yüzlerle, minlerle binanı təmir edildi. Ay Allah. Güya bunu Vatikan koruyabilecek. Allah. Kabil'in elinden alabilecek. Allah. Oo. Aya biz de ne melli mezelenirler aya bunlar. Aya bizi doluyuklar kostaklarına aya bunlar. Boy. Aman Allah'ım aman. Klor getir. Karşı getir. Klor getir. Sabun. Boy. Allah. Özün kömeği ol aya Allah. Getdi. Buna bak buna. Salam hörmətli Azərbaycan xalqı. Salam bu xalqı fikirləşməyən məmurlar, nazirlər. Fikir verin. Salam cənab prezident. Mən Ağayev Mahir Xanlaroğlu, 81-ci il təvəllüdlü, Qaradağ rayonu Lökbatan qəsəbəsində doğulub. Siz yalnız buna bakın ha. Məndən 4-5 yaş balacadır. Məndən qoca görünür ha. O. Saç ağarı be. Üç uşaq atasıyam. Üç ilə məktəbə gedir. Amma mənim uşaqlarım bu il məktəbə buraxmayacaq. Səbəb də nədir? Məktəbə buraxmayacağım. Azərbaycanda on minlərlə körpə imkansızlıqdan məktəbə getmir. Üç uşağım hər biri ayrı-ayrı vaxtlarda məktəbə gedib gəlməlidir. Balaca uşaqlardır, anaları aparıb gətirəcək. Mən hesabı ki, mən deyim, siz hesablayın. Birinci uşağı apardı, avtobus 60 qəpikli kartlandı. Bir mavi 20 qəpik yoldaşım və uşaq getdi ora. Uşağı qoydu, tək qayıtdı, bu da 60 qəpik. Bir mavi 4 qəpik elədi. Təzədən onu qayıdıb gedib götürməkdə mütürə. 60 qəpik də ora. 2 mavi 40 qəpik elədi. Uşağın Neyse daha çelim heresinin bir tane 300-400 maddi levazimatı, ne bileyim ruçka, kalem, defter, paltar. Günde 5 manat ile bunları anası aparıp getirmesi. Ay kardeş, boy. Anam neler kalsın. Anam neler kalsın, buna bak. Oturacağım sazdı benim. Alın bunu ağzınıza. Tikim sizin ağzınızı. Bu şeylerin hamısını prezidentin kızı Leyla yazır.
Leyla yazır. Əməlli başlı. Sizin çapınızda, tikəcəyim çoxdur mənim. Sapım sizin ağzınızda. Ağzınızı söküm sizin. Tanrı baxır üstümüzdə, göz önündə tikdim sizi. Tanrı çatdı dağınıza, əmr elədi söküm sizi. Qarışı sizin ağzınızda. Sizin üçün diz çökürəm. Qamətimi büküm, mən tikdiyim ağzınızdan öpürəm. Bəlkə öpdüyüm ağzınızı silirəm. Sildiyim o ağzınızı dikirəm. Öpüb dikən ağzınızı sökürəm. Uyanırıq, içinizi görürəm. Ağzınızın içində mən olmuram. Ağzınızın içində. Sən canım, mən etirazlandım, mən həvəsə gəldim. Mən bədbəxt qızı bədbəxt, sən birbaşa porno şeiri deyirsən. Yeganə Azərbaycanda porno şeiri deyən nədir bu? Elza Seyidcahan. Adam həvəslənir, adam həvəsə gəlir. Hələ bir baldırını da açıb qoyub orada, adam onu da görəndə iki qat həvəs yaranır adamda. Etmə, dana Elza, belə şey etmə. Yaxşı, yekar varsan. Yekar varsan, belə şey etmə. Tikim sənin pisdir bəyəm. Tikim sənin ağzını pisdir bəyəm. Tikim sizin ağzınızı qırx ayaq kimi. Tikimin içində bir sevgi var, sevgi də var. Yox. Həm tikirsən, həm sevirsən. Yox, yox. Bizdə sevgi də var. Amma sən sevgini gördün, tikimi görmədin. Sənin üçün sevgi çatışmır, ona görə sevgini gördüm. Yox, yox, məndə olan sevgi gündə yoxdur. Sən sevgini gördün, valla. Tikdirirsiniz, heç tikdirməkdən yaxın xoşuq. Neçə-neçə yerimizi kəstirmişsiniz, tikdirmişsiniz, eləmişsiniz. Maşallah, özüm sözündən yaxın xoşuq gəlmişsiniz. Anım mənim, mən gözəli, sənə gözəli. Hətə tikdirirsiniz, kəsmişsiniz, bədənin başdan ayağı tikirik. Tanrım sizə qəzəblənib, qırx ayağım zədələnib, əmr elədi, hədələyim, sapım sizlə məzələnib. Tanrımız da kədərlənib, dizim Tanrı qarşısında. Bizim Tanrı qarşısında bir qırağdan baxım sizin, axım gələn ağzınıza, yaxım sizin ağzınıza, ağzınızı açım sizin, başım soxum ağzınıza, ağzınızda ölürəm, içindəki ruhunuzu görürəm, girim sizin ruhunuza, ruhlar mənə yad deyil, onlar sizdən şad deyil, gəzişirlər, əlləşirlər, tikim sözü ad deyil. Ağzı tikik az deyil, tüprə-tüprə danışmaqla, tüprə-tüprə danışmaqla ağzı sökük yaz deyir. Tüpürcəyim baldır mənim, alın bunu ağzınıza. Oturacağım sazdır mənim, sarı simim çalınızda. Tikəcəyim çoxdur mənim, sapım sizin ağzınızda. Ağzınızı söküm sizin. Tanrı baxır üstümüzdə, göz önündə tikdim sizi. Tanrı çatdı dağınıza, əmr elədi söküm sizi. Qarğışı silin ağzınızdan, sizin üçün diz çökürəm. Qamətimi bükürəm, mən tikdiyim ağzınızdan öpürəm. Bəlkə öpdüyüm ağzınızı silirəm. Sildiyim o ağzınızı tikirəm. Öpüb tikən ağzınızı sökürəm. Boylanıram, içinizi görürəm. Ağzınız içində mən oluram. Ağzınızı tikirəm. Ağzınızı Müşfik. Müşfik. Ağzınızı sökürəm. Ha, sökdü ağzını. Mənim? Bəli, bəli. Niyə ağırda? Ağız deyə. Ağız, sənin.